Hamya selam, bu videoda ekranda da gördüğünüz gibi videolara MP3 player əlavə etməyi öyrədəcəm. Yəni bunun üçün bir proqramı sizə tanıdacağam. Videoya keçməzdən əvvəl kanalıma abunə olub videonu da like atmağı unutmayın. Hazırsınızsa başlayaq. Proqramı Google Play Store'dan asanlıqla yükləyə bilərsiniz və yükləmə linki də videonun açıqlama hissəsindədir. Proqram sizin telefonunuzda olan mahnıları oxudur, eləcə də ona MP3 player olaraq video düzəltmək imkanı verir. Beləliklə siz həmin mahnıları videoya çevirə bilirsiniz. Burada bir çox MP3 player növləri var və bunlardan ürəyiniz olanı seçə bilərsiniz. Eləcə də buradakı şəkil qismindən ekran şəklini və arxa plan şəklini dəyişdirə bilərsiniz. Bundan əlavə proqramda müxtəlif bulanlıq effektləri, rənglər və başqa bir çox ayarlar mövcuddur. Bunun üçün də proqramda biraz vaxt keçirərək bunların hamısını dəqiq öyrənə bilərsiniz. Beləcə daha bir proqram tanıtma videomuzun sonuna gəldik. Başqa videolarda görüşmək ümidi ilə sağ olun, Allah amanında.